Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Albaniyaya səfər çərçivəsində bu ölkənin baş naziri Edi Rama ilə birgə mətbuat konferansı keçirib. Telegraf.com xəbər verir ki, mətbuat konferansında Erdoğan'ın Alban jurnalistə verdiyi cavab gündəmə öz mührünü vurub. Jurnalist Türkiyə liderinə Albaniyaya verdiyiniz dəstəyə görə bir qazancınız olacaqmı sualını ünvanlayıb. Prezident Erdoğan jurnalistin sualına belə cavab verib. Məncə siz bizi yanlış tərəfə çəkmək istəyirsiniz. Amma biz yanlış tərəfdə olmayacağıq. Aramızda qardaşlıq hüququ var. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.